İyunun 22-sində Beynəlxalq Mətbuat Mərkəzində Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzi və Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının təşkilatçılığı ilə Ermənistanın işğalçılıq siyasətini yaratdığı problemlər və regional təhlükəsizliyə təsiri layihəsi çərçivəsində Ermənistanın işğalçılıq siyasəti, regionda təhlükəsizlik və humanitar fəlakət mövzusunda ictimai forum keçirilib. Prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının üzvü, Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzinin sədri Rufiz Qonaqo forumda çıxış edərək Ermənistanın işğalçılıq siyasətini yaratdığı problemlərin və regional təhlükəsizliyə təsirinin illərdir davam etdiyini söyləyib. Azərbaycanın sülh təşəbbüslərinə, dinç qonşuluq prinsipinə hörmət etməsinə baxmayaraq, Ermənistandakı cinayətkar rejim təvazökar siyasətindən, işğal planından əl çəkmir. Ermənistanın bu siyasəti illərdir davam edir və nəinki Azərbaycanda, eləcə də bütün region üçün ciddi təhlükəyə çevrilib. Prezident İlham Əliyev dəfələrlə Ermənistana onun rəhbərliyinə xəbərdarlıq edib ki, Azərbaycan bu işğalla barışmayacaq və torpaqlarımız gec-tez azad ediləcək. Artıq Ermənistan dərk etməlidir ki, bu çağırışa əməl etməklə öz təhlükəsizliyini təmin etmiş olacaq, deyə Rufiz Qonaqov qeyd edib. Prezident administrasiyasının məsul əməkdaşı, Prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının sədr müavini Vüsal Quliyev bildirib ki, Ermənistanın təcavüzkar siyasəti sülhə və əmnamalığa hər zaman təhlükə olub və bu təhlükə indi də davam edir. Lakin Azərbaycan dövlətinin qüdrəti, Prezident İlham Əliyevin apardığı siyasət bunu deməyə əsas verir ki, işğal olunmuş torpaqlarımız tezliklə azad ediləcək. Ermənistan da yaxşı bilirlər ki, Azərbaycan heç zaman bu işğalla barışmayacaq və bir qarış torpağımız belə düşmən işğalında qalmayacaq. Sonra forumda məruzələr dinlənilib. Milli Məclisin deputatı Professor Elman Nəsirov Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll prosesi yeni mərhələdə Xarici İşlər Nazirliyinin mətbuat katibi Hikmət Hacıyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll prosesi Qarabağ Araşdırmalar Mərkəzinin rəhbəri Professor Elçin Əhmədov Ermənistanın Azərbaycana qarşı ərazi iddiaları və hərbi təcavüzünün nəticələri Yeni Azərbaycan qəzetinin baş redaktoru, Milli Məclisin deputatı Professor Hikmət Məmmədov Ermənistanın işğalçılıq siyasəti Cənubi Qafqazda təhlükəsizliyi təhdid edən əsas amil kimi Cümhuriyyət qəzetinin baş redaktoru Rafael Becanov Ermənistanın işğalçılıq siyasətinin ifşasında media və sosial şəbəkələrin fəaliyyəti Milli Məclis Jurnalının baş redaktoru Ülviyə Abdullayeva Qafqazın başı üzərində nüvə kabusu, Metsamur Atom Elektrik Stansiyası, Filologiya Elmləri doktoru Rövşən Məmmədov Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi fonunda Transmilli İnformasiya Siyasəti, Gündəlik Teleqraf Holdingin rəhbəri Aynur Cəmalqızı Ermənistanın işğalçılıq siyasəti, İnformasiya təhlükəsizliyinin təmin olunmasında medianın rolu, Professor Fikrət Yusifov Ermənistanın işğalçılıq siyasəti və humanitar fəlakət mövzularında məruzələrlə çıxış ediblər. Forum ayrı-ayrı panellər üzrə müzakirələrlə davam etdirilib. Müzakirələrdə Azərbaycanın sülh təşəbbüslərinə baxmayaraq Ermənistanın işğalçılıq siyasətindən əl çəkməməsi xüsusi vurğulanıb. Bildirilib ki, dünya ölkələri Ermənistanı təcavüzkar ölkə kimi tanıyır və işğalçıdan bu məkirli siyasətindən əl çəkməsi tələb olunur. İllər öncə açıq şəkildə deyilməyən işğal faktı indi birbaşa deyilir. Ona görə bu proses yeni bir mərhələyə qədəm qoyub. Ölkəmiz diplomatik sahədə də Ermənistandan üstün mövqeyə malikdir. Ermənistan bilməlidir ki, sərhədlərin dəyişdirilməməsi prinsipi ali prinsipdir və işğalçı bütün mümkün vasitələrlə Azərbaycan torpaqlarından qovulacaq. Vurğulanıb ki, Ermənistanın işğalçılıq siyasəti təkcə Azərbaycan üçün deyil, həm də regionumuz üçün təhlükə olaraq qalır. Cənubi Qafqaz regionu böyük iqtisadi layihələri əhatə edən regiondur.
Lakin Ermənistan hərbi təcavüzü bu layihələrlə də təhlükəli yaradır. Vurğulanıb ki, Ermənistanın işğalçılıq siyasəti təkcə Azərbaycan üçün deyil, həm də regionumuz üçün təhlükə olaraq qalır. Cənubi Qafqaz regionu böyük iqtisadi layihələri əhatə edən regiondur. Lakin Ermənistan hərbi təcavüzü bu layihələrə də təhlükə yaradır. Ermənistan faktiki olaraq regionda sülhü pozan, xalqlar arasında qarışdırma yaradan bir subyektə çevrilib. BMT, ATƏT, Avropa İttifaqı, Avropa Şurası, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı və digər nüfuzlu qurumlar, bir çox ölkələr Ermənistanın işğalçılıq siyasətini pisləyən və Azərbaycanın zəbt olunmuş torpaqlarını geri qaytarmağı tələb edən qərar və qətnamələr qəbul edib. Müzakirələr zamanı Metsamur Atom Elektrik Stansiyasının region üçün böyük təhlükə mənbəyi olması, bu stansiyanın bağlanması üçün həyata keçirilən kampaniya, Ermənistanın regionda humanitar fəlakətə aparan addımları, informasiya müharibəsi sayəsində görülən işlər ilə bağlı çıxışlar oldu.